Səbail rayon icra hakimiyyətində İdar Əliyev Azərbaycan dünən, bugün və sabah mövzusunda dərbiması keçirilib. İcra hakimiyyətinin Yeni Azərbaycan Partiyası Səbail rayon təşkilatı ilə birgə təşkil etdiyi tədbirdə rayon rəhbərliyi ilə yanaşı müxtəlif dövlət qurumlarının nümayəndələri, Milli Məclisin üzvləri, elm, təhsil, incəsənət və din xadimləri, ziyalılar, gənclər, axsaqqallar, veteranlar və İctimai nümayəndələri iştirak ediblər. Dərmi masanı açıq elan edən Səbail rayon icra hakimiyyətinin başçısı Eldar Əzizov bildirib ki, Heydər Əliyev və Azərbaycan sözləri hər bir Azərbaycanlı üçün müəyyən mənada eyni məna daşıyan sözlərdir. Azərbaycan tarixində böyük dövlət xadimlərin sayı az deyil, çoxdur. Amma Heydər Əliyev hesab edirəm bunların arasında xüsusi bir yer tutur. Çünki məhz Heydər Əliyev, mən tarixçi kimi bunu xüsusilə qeyd etmək istəyirəm, məhz Heydər Əliyev məhz Azərbaycan millətin, Azərbaycan xalqın lideri kimi çıxış edib. Bu tarixi faktdır. Heydər Əliyevin Azərbaycan qarşısında, Azərbaycan xalqının qarşısında xidmətləri böyükdür. Və ən böyükü, mənim fikrimcə, müstəqil dövlət formalaşdı və Heydər Əliyev bu cür hazırlıq varisi hazırladı. Cənab İlham Əliyev düyünləri qayrılınca bu siyasəti davam etdirir. Bu siyasəti daha da inkişaf etdirir. Amma onlar... Ulu öndərin Azərbaycana rəhbərlik etdi 30 ilin hər bir ili görülən işlər və əldə olan nailiyyətlərə görə əhəmiyyətli il olmuşdur. Dərmi masada digər çıxış edənlər dahi öndər Heydər Əliyevin Azərbaycan xalqı və dövləti qarşısında misilsiz xidmətlərindən söhbət açıblar. Sonda dərbi masa iştirakçıları adından yekdilliklə bəyanat qəbul olunub. Çıxışların bir daha işlənərək kitab şəklində buraxılması qərarı alınıb. Cabir Məmmədov, Orxan Elxanlı, Səs TV.